Salam, hər vaxtınız xeyir. Belə bir köhnə güvən sınağından. Niçələn sual 212 20 22-ci testlərə baxacağıq. 1-ci sual nədir? deyir. Amoniak və hidrogen qarışığında amoniakın parçalanması zamanı qarışığın orta molar kütləsinin qarışığın tərkibindəki hidrogenin mol sayına asılıq qrafiki verilmişdir. İlkin qarışıq mol sayını hesablayın. Deməli, ilkin qarışıqda nə var? ha 14 M orta 14'dür. Yəni amoniak və hidrogen ilkin M ortası 14'dür. Və sonra amoniakın parçalanması baş verir. Burda indi amoniak tammı parçalanıb? E, o ilə sual işarəsidir. Amoniakın parçalanması baş verir. Burda M orta düşüb 10 olub. Morta düşüb 10 olub maraqlıdır və hidrogenin mol sayı da artıb. Baxaq da. Deməli NH3 və H2. Bu 17-dir, bu da 2-dir. Morta 14-dürsə, xatisə qaydasına tətbiq eləsək, burada 3 qalır, burada 12 qalır. İxtisar eləsək 4-ün 1-ə. Deməli burada 4x NH3 1x da aşçı var. Bu mol nisbətidir. Əslində ilkin qarışım mol sayı ilə burdan çıxır. Niyə? Dördü bu 5 eləyir. Bunların 4x5x 5x eləyir. Bunların da heç birinin cəmi yəni 5 eləmir də. Lap x-ı nə sə bir rəqəm də versək 5 eləsə belə sadəcə 5-dən başqa bir şey niyə bilməz. Nəzər belə C variantıdır yəqin ki. Amma burada bizdən həllinə görə baxsaq, biraz uzadacağıq yəqin ki. Uzadaq bizdə tamam. İndi deyirik ki, bu 4x, bu da x və hidrogen ilkin molu A verib. Yəni x-ı A-dır. X-ləri A deyək elə əvvəlcədən. Bu A-dır, bu da 4A olanca o zaman. Və amoniak parçalanır. N2 + 3H2 alınır. Prosa burada, burada məsələ nədir? Amonyak tam mı parçalanır? O məsələ var. O biraz sual altında idi. Burada görürük ki, hidrogenin molu A-dan A+3-ə gəlib. Deməli 3 mol hidrogen alınıb. 3 mol hidrogen alınıbsa 1 mol azot alınıb və 2 mol da amonyak yox. Bəli, 2 mol da ammoniak parçalanıb. Deməli, reaksiyadan sonra NH3 var. 4a- 2 hidrogen var. A+3 və azot da var 1 mol. Bu qarşısında amortası, bu qarşısında amortası neçə verib ona bərabərdir. İndi buna uyğun yazacağıq. Əslində burada qarışıqda azotun miqdarı, azot alınıb ə, emorta artmalı idi bəlkədə, amma bu hesablanan bir şeydir də, azalа da bilər. Azala da bilər necə ki, emir böyük olan qazınıb, emorta gələnliklə artmalı idi. Yəni niyə azalsın ki? axmayaraqsa hidrogen də alınır. Hə, indi burada yazırıq 10 = 4a - 2 * 17 üstə gəl a + 3 * hidrogen 2 üstə gəl 1 * 28, yəni 28. Molları da toplasaq 4a a + 3 1. Bu nə eləyir? +2 5a + 2 Deməli 50a -+ 20 = 4-ü 68 eləyir bu. 68. Bu da 2a 70a Bu 34 eləyir. -34 32-ni 6, bu da 28 müsbət elə belə qaldı. Çəkdi 20a = 20, a da bərabərdir 1-dir. Nəyin qarşısında 4ANH3 ammon H2 var idi. Bu da 5 eliyəcək. Amma yəni rəqəmlərə uyğun bir şey uyğunlaşdırıb yazıblar. Amma məsələ odur ki, qarışıqda emortası MR böyük olan bir qaz alınırsa, bu emorta artmalı idi, azalmalı biraz düzgün deyil, yəni. Sonra 12-yə baxaq. Bunu əmsallaşdırsaq Deməli müsbət 5, 0, mənfi 1, 0, yox, mənfi 1. Deməli 6 keçid, 2 keçid. Bunu biraz aşağı çətirəm. 3 bura, 1 bura, 6 bura, 1 bura, 3 bura. Və deyir ki, redüksiya reduksi edicidən oksidləşdirici 1.2 mol elektron keçərsə, alınan xlorun molusa, redüksiya edici Hşxorun xlorudur. -1-dən 0-a gəldi. Yəni xlor -1-dən, xlor 0-a gəldi. 6 mol xlor. -1-dən 6 mol xlor atomu 0-a gəldi. Yəni burada normalda 6 mol elektron verilir. Normalda buraxı da 6 mol elektron verilir və bu zaman alınan xlor da 3 moldur. 3 mol xlora qaz alınır. Bəs 1.2 mol elektron keçərsə neçə mol xlor alınar? Bu 0.6 eləyəcək. D variantı. Yaxı burada belə bir şey baxa bilərik. Xlor -1-dən xloridiyə keçir. Bura bir də 2 ataq. 2 mol elektron keçəndə 2 mol 1 mol xlor alınırsa, bəs 1.2 mol elektron keçəndə neçə mol xolar alınar? 0.16. Belə də baxa bilərsiz. 20-ci sual. Deməli nə deyir? Eyni mol sayında götürülmüş maddələrin parçalanmasından alınan suyun kütləsi 2a a a prosesin çıxımı xyz. X, y və z-i artma ardıcıllığı ilə düzün. Eyni mol sayında dəmir oh2 alınır dəmir oh + h2 21-ə dəmir oh3 dəmir 2 o3 + h2 bu əmsallaşmalı aldı 2 3 ün 6 3 yazırıq və mis oh2 mis oksid + h2 bu da belə indi bunların hər ikisinin Dəmirin 2 valentlisini də, misin 2 valentlisini də nəyə gətirək? Eynimola, 2 mola gətirək. Fikir verin. Eyni molda, eyni molda götürəndə Dəmir OH3-dən daha çox su alınmalıdır. 3 mol alınmalıdır. Amma 1 mol alınır. Yəni normalda 3a alınmalı idi, məsələn bunu 2a götürəndə, bunu 2a götürəndə, bunu 2a götürəndə bu alınmalı idi. E, bu 2a, bu 3a, bu da 2 alınmalı idi. Amma dəmirə baxın. Dəmir A alınıb. 3 A alınacağı yerdə A alınıb. Demə ən asıxım burdadır. Ən kiçik reaksiya burdadır. Eləmi? Birinci reaksiyada çıxım çoxdur. 2 A alınmalı 2a-dan elə 2, 2 alınmalı idi. 2a alınıb. Mən ən çox çıxım burdadır. X ən böyükdür. Artma arzılığı ilə desənsə X ən sona vacağıq. Misoksiddə 2A-dan 2 alınmalı idi, A alınıb. Yəni harda 50%. 2A-dan 3 alınmalı idi, amma A alınıb. 1/3, yəni təqribən 33% kimi. Yəni ən kiçiyi burada olacaq. Həna yerin səf yazdım, bura Z olmalı idi. Y Z X. Bu şəkildə baxsa y z x olacaq y z x cavab yanıtı və 22-ci suala baxırıq metan və h2 qarşılına h2 əlavə olunduqda qarışığın orta molə kütləsinin qarışıqdan momosənə yəni aslıq qrafiki bax fikir verin h2 əlavə olunduqda m orta azalır amma digərində azot alır azot artmaqdan m orta yəni kiçilir demə m orta, orta 9dur metan də həşci yazdıq 1629-a gəlibsəm hansı mol nisbətdir? 16-dan 16 9-5, 9-dan 2-7. Anaxtan 9-7 qalır, yani 5. Bir dənə çıxmaya görə gicələnirsən də orada. 1:1-ə mol nisbətində. Yəni A mol ilkin qarışıqda metan var, fərz edək. A molda hidrogen var. Bu 9-u verə. Və bunlar da 2 moldu. X smerdə kim oldu və bir-birinə nisbətdə amol amol deyil. Yəni 1 mol metan var, 1 mol da hidrogen var. Sonra bura hidrogen əlavə olunub. Nə qədərsa hidrogen əlavə olunub. Ümumi qarışıq olub. Nə qədərsa X mol hidrogen əlavə olunandan sonra bu ümumi qarışıq olub M. Yəni 2 + X = N. Onda X = N - 2-dir. Deməli N - 2 mol H2 əlavə olunub. Və bu da cətirb m ortanı 4.8 edirik. Onda onda n e, - 2 mol H2 əlavə olunubsa və əvvəldən də 1 mol H2 var idisə, ümumi qarışıqda var n - 1 mol H2. 1 mol da var metan. Biz burada n-i tapmalıyıq. M ortada nə olub? 4.8. Tez də m-də axət çevirək. 16 2 4.8 2.8 16-dan da 4.8 çıxsaq 11.2. Bunlar qısa gedəllər yəqin ki. 1-in 4-ü. Bu 1-dənə, bu isə n-minus 1-dir. n-minus 1 bərabərdir 4-ə, n də bərabərdir 5. Deməli burada cavab 5 olacaq. Bə. Yəni, bu sınaqda çox gözəl suallar var. Və sınağı yavaş-yavaş beləyə saxlayıram. İstəyirsiniz özünüz üçün skrin eləyin, ss eləyin, işləyərsiz. Gördünüz. Bunun cavabları bilmirəm. Atmışam yoxsa yox. Desən cavabını atmamışam. Və bu qədər. Sağ olun.